Herkesi maraqlandırır ki, kürək ağrım varsa, yəqin sinir mənşəlidir, onurğamla bağlı bir problemdir. Kürək ağrılarının səbəbləri bir neçə xəstəlikdən ola bilir. Davamlı olaraq oturma onurğa problemlərinə səbəb ola bilir. Pasiyentlər deyir ki, doktor, mən kürəyimi düz saxlaya bilmirəm, daimi önə əyilməyə meyilliyəm. Bəlkə bir korset taxaq, bizi düz saxlasın. Korset problemin həlli yolu deyil. Salam, mən Bəhruz Eyvazov, neyrocərrəm. Hər birinizi salamlayıram. Kanalımıza abunə olduğu üçün və bizə baxdığınız üçün təşəkkürümüzü bildiririk. Bugün yenə də sizdən gələn suallardan birini cavablandırmağa çalışacağıq. Bugün danışacağımız mövzu kürək ağrılarındandır. Hər kəsi maraqlandırır ki, kürək ağrım varsa, yəqin sinir mənşəlidir, onurğamla bağlı bir problemdir. Onu qeyd etmək istərdim ki, kürək ağrılarının səbəbləri bir neçə xəstəlikdən ola bilir. Bu xəstəliklərdən hər hansı bir daxili orqanlarda, döş qəfəsində və yaxud da qarın boşluğunda olan o orqanların xəstəliklərinin kürək nahiyyəsinin yayılması ola bilir və yaxud da onurğada olan bir problemin kürək nahiyyəsinin yayılmasından ibarət ola bilir. Belə ki, xəstəni dinlədikdə, onların şikayətlərini diqqətlə dinlədikdə təqribi olaraq problemin hardan olduğunu bilmək olur. Digər qalan dəqiqləşdirmək üçün isə xüsusi müayinə metodları, onurğanın MRT-si ola bilər, döş qəfəsinin KT müayinəsi olunsun, ola bilər, bir qastroskopi olunsun, yəni mədəni yoxlamaq üçün xüsusi müayinə metodu var, olunsun. Yəni, bu müayinələrlə kürək ağrılarının səbəblərini aydınlaşdırmaq olar. Qeyd edeyim ki, onurğa mənşəli kürək ağrılarında problem onurğanın özündə ola bilər və yaxud da yəni, fəqərə cismində, sümüyündə ola bilər və yaxud da disk patologiyası ola bilər və yaxud da onurğanın həmin nahiyyəsində bir törəmə ola bilər ki, bu, lokal bir ağrı verə bilir. Adətən onurğa mənşəli kürək ağrıları zamanı lokal ağrıdan başqa həmin nahiyyədə sıxdığı sinir boyu ağrıların olması, yəni bir zolaq kimi sağa və yaxud da sol nahiyyə yayılan bir ağrıların olması ilə özünü biruzə verir. Bundan başqa, həmin ağrılardan başqa onurğa beynin əgər törəmə və yaxud da hər hansı bir disk patologiyası kompresiyələrsə, həmin nahiyyədən aşağı bədəndə müxtəlif keylik hissinin olması və yaxud da aşağı ətraflarda zəifliyin olması onurğada problemin olmasına dəlalət edir. Digər halları isə ətraflı araşdırmaq lazımdır. Bu, mədə problemində, qida borusunda və yaxud da ağız yərinin özünün patologiyalarında kürək ağrıları rast gəlinə bilir. Bundan başqa, kürək ağrıları hər hansı bir ciddi bir orqanın xəstəliklərindən başqa sadəcə olaraq belə kürək əzəllərinin daimi olaraq gərgin qalmasından irəli gələ bilir. Bunlar daha çox oturaq iş fəaliyyəti ilə məşğul olan insanlarda, kompüter arxasında çalışanlarda rast gəlinir və bu oturuş qaydasının, oturuş vəziyyətinin pozulması ilə irəli gələn hallarda müşahidə oluna bilir. Bundan başqa isə daha çox telefonla, smartfonla oynayan uşaqlarda rast gəlinə bilir ki, davamlı olaraq oturulub, çiynlərini önə əyilmiş vəziyyətdə durub, saatlarla telefonla oynayarsa, bunlarda da bir kürək ağrıları gələcəkdə isə kifozun artması kimi problemlər yarana bilər. Yəni, kifoz dedikdə kürək nahiyyəsinin bir qabarıqlığın artması deməkdir. Bəzən pasiyentlər deyir ki, doktor, mən kürəyimi düz saxlaya bilmirəm, daimi önə əyilməyə meyilliyəm, bəlkə bir korset taxaq, bizi düz saxlasın. Qeyd edelim ki, korset problemin həlli yolu deyil. Yəni, insan ömür boyu korsetlə otura bilməz, ömür boyu korsetlə gəzə bilməz. Bundan ötəri kürək əzəllərini möhkəmləndirmək lazımdır ki, təbii insanın korseti yaranmış olsun. Nədənsə biz hər zaman işin asan yoluna, tənbəl yoluna qaçmağa çalışırıq. Qeyd edelim ki, korset əzəllərin əksinə
uzun müddətdə taxılan korset əzələlərin əksinə zəifləməsinə və korsetdən bir növ aslı vəziyyətə insanı salır. Yəni korsetə çıxarandan sonra yenə həminki vəziyyətə insan gəlir. Buna görə də yaxşı olar ki, mütəmadi olaraq idman hərəkətləri eləmək, kürək və biləcəklərini gücləndirmək lazımdır. Bundan başqa isə qeyd elədiyim kimi oturaq həyat tərzi davamlı olaraq oturma onurğa problemlərinə səbəb ola bilir. Yəni yarım saatdan artıq oturmaq artıq problemi gətirib çıxara bilir. Əgər uzun müddətli iş rejimidirsə, yarım saatdan bir durub bir 5 dəqiqə bir otaqda gəzişmək, müəyyən gərilmə hərəkətləri eləmək onurğadakı əzəlləri müəyyən qədər relaksasiya, yəni rahatlaşdıra bilir. Və bu da sizin onurğa ağrılarınızdan belə deyək də müəyyən qədər onurğa ağrılarını azalda bilirsiniz. Buna görə kürək ağrısı olduğu zaman ilk öncə hər hansı bir daxili orqanlarda olan patologiyaları araşdırmaq lazımdır. Sonra isə əgər bunlar inkar olunursa, onurğada olan problemlər araşdırılmalıdır. Belə ki, MRT müayinəsi, əgər xarakterik ağrıdırsa, MRT müayinəsi olunmalıdır. Əgər xarakterik ağrı deyirsə, yalnız əzələ ağrısı, yəni bir miyazit ağrılarıdırsa, bu zaman yerli bir ağrı kəsici kremlərdən istifadə etmək və idman hərəkətləri eləmək kürək ağrılarına çox faydalıdır. Qeyd edim ki, itirilən sağlamlıq heç zaman əvvəlki kimi geri dönmür. Çalışın, sağlam olun.